Novruz bayramı münasibətilə bugün Şəki Dram Teatrında tədbir keçirilib. Tədbir Türkiyədən gəlmiş sənət adamlarının iştirakı ilə baş tutub. Tədbir Türkiyə Respublikası Koordinasiya Agentliyinin, Bakı Proqram Koordinatorluğunun və Bakı Yunus Əmrə Türk Mədəniyyət Mərkəzinin təşəbbüsü ilə keçirilib. Bayram proqramı Tovuz və Gəncədən sonra Şəkidə baş tutub. Sabit Rəhman adına Şəki Dövlət Dram Teatrında ilk olaraq Türk sənət adamlarının əl işləri qonaqlara təqdim olunub. Türkiyədən gələn sənətçi kətan parça üzərində toxuma sənətinin onlara məxsus xüsusiyyətlərini yerli qonaqlara izah ediblər. Mən ilk dəfədir ki, Şəkiyə gəlirəm. Bugün şəhəri gəzmək və tanımaq imkanımız oldu. Şəhər çox gözəldir və tarixi abidələrlə zəngindir. Folklor qrupumuzla bir daha bura gəlmək istəyərik. Daha sonra səhnədə müxtəlif rəqs nümunələri tamaşaçılara təqdim olunub. Şəhər administrasiyası və yerli əhalinin qatıldığı tədbirdə Türkiyənin xalq rəqsləri ansamblının ifasında milli türk rəqsləri ilə yanaşı Azərbaycan milli rəqsləri də təqdim olunub. Qonaqlar Şəkidə ilk dəfə olduqlarını və bundan məmnun qaldıqlarını dilə gətiriblər. Bu proqram çərçivəsində dünən biz Gəncə şəhərində konsert verdik. Bugün isə Şəkidəyik. Konsertlərimiz Bakı və Naxçıvan şəhərlərində də davam edəcək. Bu Şəkini seçməyimizin əsas səbəbi isə bu şəhərin türk dünyasının mədəniyyət paytaxtı seçilməsidir. Mən bugün Şəkini gəzdim və əminliklə deyə bilərəm ki, bura açıq səma altında bir muzeydir. Şəkidən sonra isə bayram proqramlarının Bakı və Naxçıvan şəhərlərində keçirilməsi nəzərdə tutulub. Qeyd edək ki, Şəki 2016-cı ilin Türk xalqlarının mədəniyyət mərkəzi elan olunub. Bu məqsədlə il ərzində rayonda xeyli mühüm tədbirlərin keçirilməsi planlaşdırılır. Havva Qurbanqızı, Xələf Xələfov, Fərid Rafiqoğlu, Şəki.